Xanım, oğlan qız istəyir. Qız da qızıl istəyir. Qızıl da pul istəyir. Onda oğlan çox yer qız istəyir. Sağ ol. Niyə dav eləyirsiniz? Niyə əl qaldırırsan ona? Dostsuz, qonşusuz. Gör mən sizlə necə mülayim danışıram. Siz necə ağıllısınız? Qurban olum, xahiş edirəm siz internetdə. Dedim axı yox. Onda sizdən bir dənə axırıncı xahişim var. Mənim üçün xüsusi, fərdi belə bir dənə atalar sözü fikirləşə bilərsiniz. Yaxşı. Adın nədir oğul? Hilal, Nə işlə məşğulsan? TikTokerəm. Mark, kimdir burada? Mən. Çıx bayra. Alanlar bayra çıxartdı, 1000 manat pul verdi sənə. Gah sənə də çağırardı. Ha? Aras kimdir burada? Yox, darıxma. Narahatsansa Güneş. beyin rahatlar. Hələ sən fikirləşmirsən ki, sən çox sağ ol. Güneş. Ay Güneş. Masaj. Çok qəşəng xanım deyir. Görsə yaxınlaşın, tanış olun. Utanıram, Məhəmməd, 26 yaşım var, nədən utanırsan? Yaxınlaş deyən ki, salam xanım, tanış olmaq olar. Və salam da. Getdik. Hüseyin mənim salam aleyküm. Salam. Keçin əyləşin. Hüseyin mənim, mən işdən çıxmaq istəyirəm. Və onu demək istəyirəm ki, bu dəfə məni işdə saxlamağa cürət etməyəsiniz. Problem yoxdur, ərzəvizi verin, imzalayım. Gələcək işlərinizdə sizə müvəffəqiyyətlər arzulayıram. Niyə keyfiniz yoxdur Hüseyin? Boyun neçədir? 1.90. Soxsam yoxsa? Mənəm Elbrus. Bozuma ki. Əmi poxi. Ya. Mən demişəm. Bəli. Poxuymuşam. Ha, dörd göz. Bəli qardaş. Bura gəl görüm ala. Niyə verirsiniz ay qardaş? Ha, qardaşın zarafat edir də. Gəl bir iki dənə də zarafat patlatsın qardaşın sənin. Bir dənə 5. Bir dənə deyim 5. Hadi gələ dedim də, hələ siz də bambılı zarafatlar edirsiniz. Yol və çərçivələrdən qırağa çıxırsınız. Son ricamdır sizdən. Deyin 5. Yaxşı, 5. 5000 manat edirəm maaşınızı. Qalırsınız işdə. Yox əşi. Ağzıma King Kong bəbək. Ha. Elbrus kimdir? Mənəm Elbrus. Qozuma ki. Gel bir dənə nəzər salaq şəhər gözəlliyin üstünə. Bir nakolka belinə vurur, birini də əlinin üstünə. Bu qız qara Bu ne be? Işıklar yanır, kanserin yanır. Bir yana ben bence işte. Söz deyirəm də. Valih müəllim salam. Hamısı tök sənindir. Amma sən bir də elə bir balba. Bəs sən əvəzində ona nə verəcəksən? Necə yanına? Qəşəng göt.